kələyin küləyi aparar bizi. Gəl sənə çıxmayaq eşiyə qardaş. Belə fırıldağı, belə kələyi nə sünnü görübdü, nə şiyə qardaş. Ananın istəhli çağası puldur, oğrunun, quldurun qağası puldur. İndi ağanın da ağası puldur, kimdir məhəl qoyan kişiyə qardaş. Bəhmənəm sözlərim mərdi mərdana, İncimirəm kim inciyə, kim qana. Koroğlu dircə yol gəlib çahana, İnanma hər bığı şişiyə qardaş. Yaşamaq olardı yüz illər boyu, İnsanı insan tək duysalarına var. Gündə bir dələ duz, min tələ qurur, sakit yaşamağa qoysalar nə var? Artdıqca zülümlər, tökülür yaşlar, şişdikcə qarınlar, boşalır başlar, dünyanı bütövcə yeyən qaqaşlar, təkcə bu dünyadan qoysalar nə var? Bəhmən, oym oym oyurlar bizi, sonra tərəziyə qoyurlar bizi, bir gündə beş dəfə soyurlar bizi, gündə bircə dəfə soysalar nə var?